Hər vaxtınız xeyir izləyicilər. Haqq-u-dövləşinin növbəti buraxılışı da görüşünüzə gəlmişdi. Qeyd etmişdik ki, Ramazan ayı boyunca silsilə verişlərlə çəkmiklə davam edirik. Verişlərimizi hər həftənin çarşənbə axşamı, çarşənbə və cümə axşamları Köl TV-nin Facebook və YouTube kanallarından izləyə bilərsiniz. İzədikdən sonra əlbəttə ki, bizə dəstək olmaq üçün kanalımıza abunə olursunuz və maarifləndirməyi daha da genişləndiririk. Siz də bizdə əlbəttə ki. Bugünkü mövzumuz Ramazan ayı və həmdərlikdir. Məhz bu layihə ilə olaraq verilişimizə ilahiyatçı Xamizə Hüseynovu dəvət etmişik. Xamizə müəllim, xoş gəlmisiniz. Çox sağ olun. Hər şeydən öncə mən sizə verilişə dəvət elədiyinizə görə təşəkkürümü bildirirəm sizə və bütün kollektivə. Və sizi və bizi izləyənləri salamlayıram. Çox sağ olun. Biz təşəkkür edirik. Təşəkkür qəbul etdiniz, geldiniz. E, Xamizə müəllim qeyd etdim ki, Ramazan ayı və həmdətlik müvəqqatı haqqında müzakirə aparacaqsınız. E, iş Elə işlənə biləcək ki, bildiyimiz kimi Ramazan ayının müxtəlif adları var. E, bu adlardan biri də e, müvəssatdır. E, bu ad haqqında nə demək olar? Bu barədə məlumat verəcəksiniz. Bəli, doğru qeyd elədiniz, Parvin müəllim. Ramazan nə ibarəsində İslamı qaynaqlara biz müraciət elədikdə ayə və hədislərə baxdıqda görürük ki, müxtəlif adlar qeyd olunub. O cümlədən Allahın xüsusi adı, Şehrullah, Ziyafetullah, Allahın qonaqlığı, Rəhmet ayı, Bərəkət ayı, Mağfirət ayı. Hop bütün bunlarla yanaşı biz baxıb görürük ki, müvasat ayda deyilir Ramazan ayına. Müvasat ərəb sözüdür. Dilimizə tərcümə eləsək daha uyğun variant budur ki, müvasat yəni həmdərlik. Yəni insanların bir-birinə yardım etməsi, insanların həmrəy olması. Biz hədislərə baxdıqda görürük ki, Həzət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Vahuva şehrul müvasat." Bu Ramazan ayı müvasat ayıdır. Yəni bunun mənası bundan ibarətdir ki, insanlar Ramazan ayında da xüsusilə e, digər insanları düşünməli, digər insanların da çətinliklərinin həllinə çalışmalı, digər insanlara yardım etməyə tələsməli. Ümumiyyətlə müvasat mövzusu bir az geniş mövzulardandır. Biz baxıb görürük ki, hədislərdə müxtəlif formada yazılıb mövzulara, əlbəttə müəyyən hədislərə imkan daxilində biz işarə eləməyə çalışacağıq. Həlaleyhəssəlam buyurur ki, "Əl-muvasatü əfzalul əmal". Müvasat əməllərin ən fəzillətlisidir. Biz ümumiyyətlə əməlləri icra edərkən bir dənə məqsədimiz olur, bir dənə qəssimiz olur. O da Allah'a yaxınlaşmaq qəssdi. Biz baxıb görürük ki, hədislərdə müvasat həmçinin də insanların Allah'a yaxınlaşmasından ötürü mühüm vasitələrdən biridir. Hədisdə buyurulur ki, "Taqarrəbū ilallāhi bi-muwāsati ikhwānikum." Hədis İmam Sadiq əleyhissalamdandır. İmam buyurur ki, İmam buyurur ki, öz mömin qardaşlarınızuza müvasat eləməklə Allah'a yaxınlaşın. Dediğimiz kimi müvasat həm də Allah'a yaxınlaşmaq üçün mühim vasitələrdən biridir. Ümumiyyətlə bir dənə məsələ var, istirəm onu qeyd edeyim ki, əgər bir insan fəqət özünü düşünmürsə, digər insanları da düşünürsə, cəmiyyəti bir ailə formasında görürsə, artıq o insan həqiqi diri hesab olunan bir insandır biz ayələrə və hədislərə müraciət elədikdə görürük ki, dirilik əsl həqiqətdə iki cür xarakterizə olunur. Məsələn, bir dirilik var bioloji baxımdan. İnsanlar məsələn yeyirlər, içirlər, gəzirlər, dolanırlar, diridirlər. Bir də dirilik var təfəkkür cəhətindən. Diri olanlar, həqiqi diri olanlar. Həqiqi diri olanlar Quran kontekstində və hədislərdə o insanlara şamil idi ki, bu ad O insanlar Allahın dediklərinə və peyğəmbərin gətirdiyi dinə iman gətiriblər. Ümumiyyətlə Allah Taala'nın buyurduqları və peyğəmbər sallallahu əleyhi və səlləm buyurduqları insanları həqiqi diriliyə dəvət eləməkdə önə çıxır. Biz Ənfal surəsinin 24-cü ayəsində oxuyuruq ki, Allah Mütal bu ayədə belə buyurur. Ya ayyuhal lazina amanu ey iman gətirənlər istəcibulillahi vel-resul Rasul və Allahın dəvətinə icabət eləyin. Yəni Allahın və peyğəmbərin dəvətini qəbul eləyin. İcədəakum. O zaman ki sizi dəvət eləyirlər, sizi çağırırlar. Nəyə dəvət eləyirlər? Limayuhikum. O şey ki, o şey sizi dirildir. Baxın, insanlar diridilər. Allah Taala onlar üçün müraciət edir. Onlar o zaman da bioloji baxımdan diridilər. Amma Allah və peyğəmbərin dəvəti insanları həqiqətdə diriliyə sövq elətdirir. Biz bu aydan başa düşürük ki, həm Qurani-Kərimin buyurduqları, həm məsumların buyurduqları insanları bioloji dirilikdən kamilləşdirərək həqiqi diriliyə doğru sövq elətdirməkdədir. Dedi ki, əgər bir insan digər insanlarla həm dərtdisə, digər insanların da alına yanmağı düşünürsə, o əsl həqiqətdə diri insan hesab olunur. Ümumiyyətlə insan elə bir formada yaradılıb ki, xüsusi fitrət üzərində yaradılıb. Yəni Allah Mutaal insanı sərmayə ilə yaradıb. İnsanın daxilində, fitrətində, potensialında ləlzə vahirat qoyub. O ləlzə vahiratın üzərini toz örtür. Tədricən insan ə yaşad olduqca o toz qatılaşa bilir və nəhayətə fitrətin üstü bağlanıla bilir. Amma insan çalışmalıdır bu fitrətin üzərində olan tozu aradan aparsın. O fitrətində qoyulmuş, potensialında qoyulmuş kamala gedən yolda olan ləli cəvahirət inkişaf elətdirsin və həqiqi dirliyə, həqiqi kamala yetişə bilsin. Təəssüflər olsun ki, biz İslam cəmiyyətinə baxdıqda, ümumiyyətlə müsəlmanların bu günkü durumuna, bu günkü vəziyyətinə baxdıqda görürük ki, İslam cəmiyyəti sanki həm diridir, həm də ölüdür. İslam cəmiyyəti şey şəh Aytdullah Şəhid Mütehərrinin böyük İslam filosofunun təbirincə desək, həm İslam cəmiyyəti diridir, həm də ölüdür. Diridir bu mənağda ki, namazı var, orucu var, ölü dəfn edilir və s. amma ölüdür bu mənada ki, ancaq fərdi ibadətlərlə kifayətlənir. Digər müsəlmanların sanki çağırışlarına e, məhəl qoymur. Məsələn biz İslamı e, hədislərə, rivayətlərə baxdıqda görürük ki, peyğəmbər sallallahu əleyhi və səlləm insanları fərdi məsələlərlə məhdudlaşmağa dəvət eləmiyib. Məsələn Biz hadisdə görürük ki, Allah Rəsululu buyurur ki, möminlər bir-birlərinə qarşı məhəbbətli olmaqda, mərhəmətli olmaqda, şəfqətli olmaqda bir bədənin üzvünə bənzəyirlər. O bədənin bir üzvü əgər ağrıyarsa, dər çürərsə digər üzvləri necə qızdırmalı və yuxusuzluq halda ona o ağrıda dər görmədə şərik çıxdılar. İslam ümmətində sanki bucür bir-birinə həmrəy, həmdərd olmalıdılar. Yəni müsəlman coğrafiyasına baxdıqda bir dəstə müsəlman əgər acından, susuzluqdan əziyyət çəkirsə, fəryad eləyirsə və digər bir dsstream müsəlman onların bu fəryadlarına məhəl qoymullarsa, nə rahat deyillərsə, laqeytdirlərsə, əsl həqiqətdə bu ölü cəmiyyətin nişanəsi və əlamətidir. Həqiqi dirilikdən söhbət gedə bilmir. Həqiqi dirilik olarsa, cərəy insan rahat olsun. Cərəy insan digər müsəlmanların çağırışlarına da məhəl qoysun. Belə çıxır ki, ümumilikdə bizim Əgər laqeydliyimiz varsa, o zaman bizim ruhumuz xəstədir. Xamizə müəmm ruh xəstədirsə, əgər ə, dediyimiz kimi həmdətlik yoxdursa, bu xəstəliyi necə müalicə edirik? Xəstəliyin müalicəsindən ötrüb bir çox ə... Bir çox mətləblər bizə qeyd olunub. Onların içərisində biz baxıb görük biz baxıb görürük ki, Ramazan ayında tutulan oruc da bu məsələni mübarizə edən ən mühüm amillərdəndir. Belə ki, bir insan Ramazan ayında oruz tutarsa, müəyyən zaman çərçivəsində də olsa, həmin ac insanların yaşadığı çətinliyi yaşayır. Həmin o susuz insanların yaşadığı çətinliyi yaşayır. Başa düşür ki, aclıq nədir, susuzluq nədir və nəhayət də sanki bu Ramazan ayının orucu insanda bir qızılcım rolunu oynayır. İnsanın diri olmağından ötürü, o ölü təfəkkürdən xilas olmağından ötürü qızılcım rolunu oynayır və nəhayət də insan bu qızılcımdan istifadə ediyərək Ramazan ayında tutduğu orucdan istifadə ediyərək özünü həqiqətə diri cəmiyyətə yetişdirə bilər. Biz Şabanıya xütbəsinə baxanda, Ramazan ayından öncə Peyğəmbər sallallahu əleyhi və səlləm buylduğu Şabanıya xütbəsinə baxanda görürük ki, Allah rəsululu Ramazan ayından öncədə müsəlmanlara göstəriş verəndə, sifariş verəndə onları fərdi ibadətlə məhdudlaşdırmır. Əksinə ictimai ibadətə təhriq edir. Belə ki, buyurur ki, Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki, öz yoxsul və kimsəsizlərinizə əl tutun, qocalarınıza rəhmd edin, uşaqlara rəhmd edin, başqalarının yetimlərinə rəhmd edin ki, onlar da sizin sizdən sonra qalan uşaqlarınıza rəhmləsin. Bir sözlə biz baxıb görürük ki, Peyğəmbər sallallahu alayhi və səlləm insanları Ramazan ayında da ictimai ibadətə, fərdi ibadətin fərdi ibadətin əksinə olaraq ictimai ibadətə təhric edir. Hamza mäm muvasat belə deyək də müvasət etmək islami qaydalarda e, daha nə kimi üstünlüklərə malikdir. Maraqlı bir mətləbə toxunursuz. Müvasət məsələsinə biz baxdıqda görürük ki İslamı qaynaqlarda bir çox üstünlükləri və mənziyyətləri var. Onu da qeyd eləyim ki, müvazat məsələsi elə də asan məsələ deyil. İnsan başqalarını düşünsün, insan başqalarını da özü kimi fikirləşsin, başqalarının çətinliklərini də özünün çətinliklərini həll etdiyi kimi həll etməyə çalışsın. Bu çətin məsələlərdəndir. Belə ki, Hüseyn Bəzzaz adında bir nəfərlə İmam Sadiq əleyhissalamın söhbəti var. Bu məzmunda çox maraqlıdır. Elə bilərəm ona işarələsəm yerinə düşər. Hüseyn bəzzaz İmam Sadiq əleyhissəlamla söhbətində İmam həmin bu Hüseyn bəzzaz adlı şəxsə buyurur ki, ibadətlərin ən çətini bilmək istəyirsən? Mücü hansıdır? Şəxs deyir ki, bəli, ey peyğəmbər balası, ya Peyğəmbərullah bilmək istəyirəm. İmam buyurur ki, ibadətlərin ən çətini üç şey sayır. Birincisi budur ki, insanlarla insaflı davranmaq. Özün kimi insanlarla insaflı davranmaq. Bu ə, asan məsələlərdən də öyrəcük, insan ə, insanlarla insaflı davransın. İkincisi mömin qardaşınla həmdərd olmaq, ona kömək eləmək. Üçüncüsü hər bir halda Allahı zikr eləmək. İmam buyurur ki, Allahı zikr eləməyəndən məqsəd fəqət bu deyil ki, insan hər bir vaxtda subhanullah, alhamdulillah bu kimi zikirlər deyə. Bu zikirlər yaxşıdır amma hər bir halda Allahı zikr eləmədən həm də məqsəd budur ki, itaat məqamında itaat eləyə, yəni ibadət tələb olunan məqamda itaat eləyə. Demir ki, məsələn, bu ibadəti ki Allah məndən istəyir, görəsən bunun hikməti nədir, fəlsəfəsi nədir? Adam hikmət bilsə yaxşıdır, amma hər şeydən öncə birinci itaat, birinci itaat məsələsidir. Həmçində günahla müqabil olanda Allahı yadına salar günahdan uzaqlaşar. Bu üç şeyə baxanda görürük ki, həqiqətən çətin məsələlərdir. İnsan həm insanlarla hər bir zamanda insaflı rəftar eləsin. Hər bir zamanda insan başqalarına kömək eləsin, başqalarının yardımına yetişsin. Üçüncüsü də budur ki, hər bir zamanda insan Allahı zikr eləsin, Allahı xatırlasın. Məsələn, insan bir günahla qarşılaşanda düşünsün ki, hər nə versələr mən bu günahı eləməyəcəm. Məsələn, digərlər ona kimi bir nəfərə təhqir vurmaq lazımdır, bir nəfərə möhtən atmaq lazımdır. Sənə müəyyən qədər pul verilir, yəzininə təşəccüs verilir deyana. Düşünə ki, bütün dünyanın zinət əşyalarını insana versələr, yenə də o işi görməsin. Günahla müqabil olanda Allahı xatırlasın və o günahdan uzaqlaşsın. Biz baxıb görürük ki, bu hədisdə də imam başqalarına e, kömək eləməyi, başqaları ilə həm dərd olmağı, yəni müvasat məsələsini çətin məsələlərdən, amma əhəmiyyətli məsələlərdən hesab eləyir. İmam Sadiq əleyhissalamdan maraqlı bir hədis var bu bu müvasat barəsində. İstəyirəm onu da oxuyaq. İmam buyurur ki, imtahinu şii'atana inda maqa'itəssalah. Bizim şiiələrimizi namaz vaxtlarında imtahan eləyin yanısına yəni, gəçəcün. Keyfə muhafazatuhum alayha. Onlar o namazlarını necə qoruyurlar? Baxın görün namaz vaxtlarında namazlarını necə qoruyurlar. Yəni namaz vaxtlarında azan verilən zamanda namazlarını ardıncadılar yoxsa başqa iş də aloncadılar? Və ardınca iman buyurur ki, va ilah asrarina bizim şiələrimizi, yəni möminləri bizim sirrlərimizlə imtahan eləyin, sınağa çəkin. Keyfə hifzuhum laha an aduvvina. Onlar bizim sirlərimizi düşmənlərimizdən necə qoruyur, qoruyurlar? Ardınca İmam buyurur ki: "Va ila amvalihim, onların malları ilə sınağa çəkin, imtahan eləyin. Keyfe muvasatuhum li ikhwanihim fiha?" Baxın görün, onlar öz malları ilə öz qardaşlarına yardım edirlər yoxsa yox? Baxıb görürük ki, muvasat məsələsi həm də bir möminin əlamətidir. Bir möminin nişanəsidir. Əgər bir mömin müvasət ehli deyilsə və ya hoxda namaz vaxtında namazına tələsmirsə, o cümlədən sir qoruyan deyilsə, o həqiqi şüə hesab olunmur bu hədisə əsasən. Günlərin birində bir nəfər gəlir, ə, İmam Sadiq əleyhissalamın yanına öz məntəqəsində olan möminlərin əhvalarından danışır. Öz məntəqəsində olan möminləri belə deyə tərifləməyə başlayır. İmam ondan bir neçə sual soruşur. İmam ondan soruşur ki, sizin məntəqənizin həmin o möminləri, həmin o şiiələri, özlərini Əhləbeytin ardıcılları hesab ediyənlər, eee, onların içərisində olan imkanlı möminlər, casıbların vəziyyəti ilə maraqlanıb onlara baş çəkirlərmi? Bu şəxs deyir ki, çox az hallarda. İmam soruşur ki, imkanlılar fəqir və kasıbların maddi ya fəqir və kasıblara maddi yardım göstərirlərmi? O şəxs deyir ki, az hallarda baş verir. Şəxs deyir ki, ey Allahın həccəti, siz elə məsələlərə toxunursunuz ki, o bizim məntəqədə çox nadir hallarda baş verir. İmam buyurur ki, bəs onlar özlərini necə şiə hesab eləyirlər? Necə mömin hesab eləyirlər? Əgər bir məntəqənin imkanlı şəxsləri Oman təkanın faqirləri ilə maraqlanmırsa, onların halı ilə, əhvalı ilə maraqlanmırsa, onlara baş çəkmirlərsə, özlərini necə həqiqi mömin hesab eləyə bilərlər? Baxıb görürük ki, bu hədisdə də müvasət məsələsi çox önəmli məsələdir. Xamuza müəllim, müvasət etmək fəqət maddi belə deyək, maddi şeylərdən, mülkdən, maldan ibarət olurmu? Maraqlı bir sualla toxunursuz. Onu da qeyd eləməliyik ki, müvassat etmək fəqət maddiatla bitmir. Hz. Peyğəmbər sallallahu ələyhissalatu vesselamın yanında olanlar ümmətlə müvassatı çox sevdilər. Yəni digərlərinə yaxşılıq eləməyi, digərlərinin üzündəki qəmi aradan aparmağı, onların problemlərini həll etmək çox sevdilər. Sevə-sevə bu işi görürdülər, həm malları ilə, həm canları ilə. Fəqət maddi məsələ ilə bu işi görmürdülər. Məsələn bir e, hadisə var, Tebuk döyüşündə maraqlı bir hadisədir. Tebuk döyüşü ümumiyyətlə İslam tarixində ən ağır, ən çətin döyüşlərdən biri kimi xarakterizə olunur. Bu muharibədə peyğəmbər sallallahu ələyhissaləm-ın yanında olanların əksəriyyəti peyğəmbər sallallahu ələyhissaləm-ı qoyub qaştılar. Peyğəmbər sallallahu ələyhissaləm-ı tək qoydular. Bir neçə şəxs qaldı peyğəmbərin yanında. Peyğəmbər sallallahu ələyhissaləm bir az əsəbi halda üzünü çevirdi. Hazrat Əl-Ələysəlam çunu tək qoyub qaçmamışdı. Ona üzünü tutaraq buyurdu ki, "Getsən də o qaçanlara qoşul." Əl-Ələysəlam buyurdu ki, "Ya Resulullah, sən mənim üçün nümunəsən. Mən səninə heç vaxt tək qoymaram." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Elə isə düşmənin şəhrini məndən uzaqlaşdır." Bu sözü eşidəndə Əl-Ələysəlam şir kimi həmlə eləyib düşmən qoşununu darmadağın elədi. O zaman da Hz. Cebrail (aleyhisselam) nazil oldu. Allah Rəsuluna buyurdu ki: "Əzətərinin barəsində əsl muvasat bax budur ya Muhammed (sallavatu lllah). Biz baxıb görürük ki, muvasat məsələsi fəqət maddiatla bitmir. Əl-əleyhisselam öz canı ilə peyğəmbəri müdafiə eləməklə əsl muvasatın nə olduğunu göstərirdi." Bugünkü dövrümüzdə də bir insanın əlindən hər nə iş gəlirsə, başqasının əgər o işə ehtiyacı varsa, mütləqdir ki, o öz işini ondan əsirgəməsin. Məsələn bir insan ustadsa, öz ustallığı ilə, bir insan sürücüdüsə öz maşını ilə, hər nə yoluna olursa olsun insanların xidmətində durmaq mümkündür, əksinə bu iş çox bəyəniləndir. Həmçinin mən son bir sual verəcəm. E, Muvassat üçün Zəngin olmaq mütləqdirmi? Xeyr, müvafiq eləmək üçün, yəni insanlara yardım eləməkdən ötürü zəngin olmaq mütləq deyil. Biz baxıb görürük ki, böyük İslam alimləri, hətta maddi durumları o qədər də yaxşı olmayıb, lakin bu məsələdən əl çəkməyiblər. Seyidəli Qazi adında böyük bir İslam alimi, Əllama Təbətəbai kimi, Ayətullah Behçət kimi Ustadların ustadı olmuş Seyid Əli Qazinin barəsində maraqlı bir əhvalat qeyd olunub ki, deyirlər ki, Seyid Əli Qazi hər gün axşam çağı bir güyərt satışının yanına gedərdi. Və o güyərt satana deyərdi ki, "İcazə ver, mən alacağım güyərtləri özüm seçim." Baxırdı güyərtlərin içərisində harda saralmışları var idi, onları seçirdi, alırdı. Hər gündə bu işi təkrarlayardı adətən. Virğun Seyidəli qazdan soruşdular ki, siz niyə bu işi belə eləyirsiz? Niyə görə elə axşam çağı gəlirsiniz və o saralmış güyərtləri oradan seçib aparırsınız? Ağa buyurur ki, mən bilirəm ki, bu güyərti satan fəqir insandır. Və ona bir başa pul verməkdə utanıram. Və bilirəm ki, axşam çağına qalan güyərtlər, o saralmış güyərtlərdə onun əlində qalacaq və ziyan eləyəcək. Ona yardım məqsədi ilə həmin o saralmış, o xarab olmuş güyərtləri alıram ki, ona ziyan dəyməsin, bir növ ona yardım eləmiş oluram. Yəni biz baxıb görürük ki, adi bir güyərti almaqla da olmuş olsa da belə, digər insanlara yardım eləmək bizim İslam alimlərinin həyatında baş verib. Yəni bu məsələdə heç də zəngin olmaq lazım deyil, mütləq deyil, bəli. 함za məm, verişin vaxtı məhduddur. Mövzuda göründüyü kimi geniş mövzudur. Yəqin biz bu müddət ərzində izləyicilərə bir fayda verdik mövzusu ilə izləyicilər öz istəklərini yəqin ki, burdan götürərlər. Söz təşəkkürümüzü bildiririk ki, gəldiniz. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Biz təşəkkür edirik. Belə əziz izləyicilər, biz bu gün Ramazan ayı və həm dərlərtlik mövzusu haqqında müzakirə apardıq. Məhzə ilə bağlı verişimizə ilahiyyatçı Xammirzə Hüseynovu dəvət etmişdik. Sizə mənim pərvirəhmliyim idi. Növbəti verişlərdə görüşməyə midirəm. Allah hamanda sağ olun.